Yuhanna İncili 6-cı bölümdə yazılıb ki, bir dəfə İsa insanlara ağır gələn bir xütbə söylədikdə, bütün cəmaat onu inkar etdi və 12 nəfər xaric hamı kütləvi şəkildə oranı tərk etdi. O, ümitsiz halda həvarilərinə dedi, siz də tərk edəcəksiniz, hə? Və hə, bəsdir cavabını gözləyirdi. Bu, onun risalətinin ən aşağı nöqtəsi idi. Bu andan etibarən hər şey üzü enişə, çarmıxa gedirdi. Həmin gün çarmıxa çəkilən İsa əleyhissalam olmasa da, həvarilər çarmıxa çəkilənin İsa olduğuna inanırdılar. İsa olduğunu düşündükləri həmin şəxsin tutulmasını Matta İncili ən kədərli pasajlardan biri kimi qeyd edir. Hamısı onu tərk edib qaçdı. Onlar onu öz canları bahasına qorumağı bacarmadılar və nəticədə onu itirdilər. Bir də təsəvvür edin. Bir gün Allahın xəlifəsi ilə yürüdüyünüz halda növbəti gün onun çıxıb getməsi necə bir hisdir? Eyni şey bundan əvvəl də baş verir. Bu gün də baş verə bilər. İnsanların borcudur ki, Allahın xəlifəsini qorusunlar və onun düşməsinə izin versələr, hər şeylərini itirməyə hazır olsunlar. Onların dəstəyi olsa da, olmasa da Allahın istədiyi olacaqdır.